وَمَنْ أَظْلَمُ مِمَّنْ مَنَعَ مَسَاجِدَ اللَّهِ أَنْ يُذْكَرَ فِيهَا اسْمُهُ وَسَعَى فِي خَرَابِهَا أُولَئِكَ مَا كَانَ لَهُمْ أَنْ يَدْخُلُوهَا إِلَّا خَائِفِينَ لَهُمْ فِي الدُّنْيَا خِزْيٌ وَلَهُمْ فِي الْآخِرَةِ عَذَابٌ عَظِيمٌ Aleyküm ve rahmetullahi ve berekat. Bu mesele doğrudan da belə nəyin ki, yani sizin aranızda ümumiyyətlə qardaşların arasında səhlənkarlıqla yanaşılan bir məsələdir. İstəyir Aksu'da olsun, istəyir Bakı'da olsun. Yani bu mən Azərbaycanda olanda da yadımdadır ki, bu barədə də söhbət eləmişdik. Yani qardaşlar da həmişə xatırlamaq lazım. Çünki insan unutkandı. Allah subhanahu ve teala buyurur ki fezekir fe inne zikra tenfe'l mu'minin, sen hatırla ki həqiqətən hatırlatmaq müminlərə fayda verir. Həm sizə hatırlatmaq, həm də öz nəfsimə hatırlatmaq babından yəni qardaşlar, yəni neçə dəfə demişik ki, yəni Allah subhanahu teala məscidləri tikməyi, təmir etməyi əmr eləyib. Və Allah subhanahu teala buyurur ki, وَمَا كَنَ لِلْمُشْرِكِينَ اَنْ يَعْمُرُوا مَسَاجِدَ اللّٰهِ شَاهِدِينَ عَلَى اَنْفُسِهِمْ بِالْكُفُرِ. Yəni, müşriklər deyir, özləri, özlərinin nəfslərinə küfürdə şahidlik etdikləri halda, yəni onlar Allahın məscidlərini təmir edə bilməzlər. Baxmayaraq ki, onlar Kəbəni uzatmışdılar, təzədən təmir etmişdilər. Və bununla fəxr edirdilər. Amma Allah Teala deyir ki, onlar təmir edə bilməzlər. Sonra Allah Teala deyir ki, İnnəmə yəmur məsəkid Allahı mən əmənə billəhi vəl-yəmul əxir və qamə salatı və təzəkədə və ləm yaxşə illallah. Allahın məscidlərini yalnız Allaha ahirət gününə iman gətirən, namaz qılan, zəkat verən, bir də Allahdan başqa qorxmayan şəxslər təmir edərlər. Bu ayələrdən də alimlər deyirlər ki, məscidi təmir etmək, məscidi tikmək iki cür olur. Birinci, onun binasını tikməklə, necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, Osman radiyallahu rəvayət edir ki, Mən bənə lillahi məscidən, bənə allahu ləhu beytən fil cənnə. Kim Allah üçün bir məscid tikərsə, Allah da Allah ona həmin məscidi verir, cənnətdə ev tikər. Və eləcə də müşriklərin Kəbəni tikməsi. İkinci isə məscidləri tikmək, məscidləri inşa etmək, orada namaz qılmaqla, Quran oxumaqla, Allahı zikr etməklə olur. Yəni, ona görə də Allah Teala deyir ki, müşriklər məscidləri tikə bilməzlər. Yəni, müşriklər kafir olduqları halda, özü özlərinə küfürdə şahiddə yetişdikləri halda məscid tikə bilməzlər, məscidi təmir edə bilməzlər. Yəni, müşriklər necə məscidi təmir edirlər ki, gəlib məsciddə 360 dənə Kəbədə bit qoyublar, bitlərə ibadət edirlər. Amma məscidi ancaq kimlər təmir edirlər? Yəni, Allaha axirət gününə iman gətirən, namaz qılan, zəkat verən Allahdan başqa qorxmayanlar, məsciddə laqqırtı vurmayanlar, məsciddə boş-boş danışmayanlar, məsciddə girəndə qəlbləri xuşu olanlar. Ona görə də Allah, yəni alimlər deyirlər ki, məscidi bina eləmək iki cürdür. Bir, məscidin binasını tikmək, inşa etmək, bir də orada zikr etmək, namaz qılmaq, dərs demək, Quran oxumaq və bunun da əksinə olaraq məscidləri sökmək də, məscidləri xarabə eləmək də iki cür olur. Birincisi, məscidlərin binasını sökməklə, dağıtmaqla, uçurtmaqla. İkincisi, məsciddə şirk, laqqırtı, nə bilim, bidətlər eləməklə. Fikir verdiniz qardaşlar, yəni necə ki məscidi tikmək, Həm binasını tikməklə olur, həm də orada ibadət etməklə, eləcə də məscidi xarab eləmək, oradan binasını uçurtmaqla və bir də orada məscidə aid olmayan şeyləri etməklə olur. Ticarət eləməklə, nə bilim, lağlağa eləməklə, nə bilim, qibət eləməklə, ən böyüyü şirk eləməklə, bidət eləməklə. Baxın qardaşlar, Allah Subhanahu ve Teala Bəqara surəsində deyir ki, وَمَنْ أَظْلَمُ مِمَّنْ مَنَعَ مَسَاجِدَ اللَّهِ أَنْ يُذْكَرَ فِيهَا اسْمُهُ وَسَعَى فِي خَرَابِهَا أُولَٰئِكَ مَا كَانَ لَهُمْ أَنْ يَدْخُلُوهَا إِلَّا خَائِفِينَ لَهُمْ فِي الدُّنْيَا خِزْيٌ وَلَهُمْ فِي الْآخِرَةِ عَذَابٌ عَظِيمٌ Deyir ki, Allahın məscidlərində Allahın zikr, adının zikr olmasına mani olandan
və onları xaraba qoymağa səy edəndən daha zalim kim ola bilər? Yəni, xaraba, mescidləri xarabalığa çevirməyə səy edənlər. Mescidlər xarabalıq nə tər olur? Bir, binaların sökülməklə, bir də ki, orada bidət eləməklə, dərsləri kəsməklə, sonra qibət eləməklə, boş-boş laqırtı eləməklə. Sonra Allah subhanahu taala deyir ki, Ulaikə mə kənə ləhum əyyədxuluhə illə xaifin. Onlara ora yalnız qorxa-qorxa girməli idilər. Qorxa-qorxa girməli idilər. Sonra Allah subhanahu taala deyir ki, ləhum fid dünya xizyun. Onlara yer dünyada rüsvayçılıq var və ahirətdə də böyük əzab var. Ona görə də yəni insan gərək diqqətli olmalıdır. Məscidə girəndə xuşuna girməlisən. Məscidə girəndə qorxa-qorxa girməlisən. Bilsən ki, Allahın evinə girirsən, ibadətə girirsən. Yəni söz-söhbət, laqqırtı çıxın çöldə eləndə. Gərək vacibdir mi söz gəlsin. Özə xüsusən də yəni əxlaq tərəfindən Allah Subhanahu taala buyurur ki, kim Allahın ayinlərini ucaldarsa, bu qəlblərin təqvasındandır. Gərək sizə neçə dəfə kimsə deyək ki, ay cəmaat, sakit olun, səs salmayın, namaz qılan var, ibadət edən var. Allah əlim, yəni hamıya aiddir bu, hamıya aiddir, həm özümə də aiddir, həm sizə də aiddir. Ümumiyyətlə, bütün qardaşlarda görsən ki, bu səhlənkarlıq var.